Koronavirus pandemiyası ilə bağlı yaranmış vəziyyət digər ölkələrdə olduğu kimi Azərbaycanın da turizm sektoruna təsirsiz ötüşməyib. Mart ayından başlayaraq bu sahədə ciddi tənəzzülə səbəb olub. Bu barədə Dövlət Statistika Komitəsina istinadən xəbər verilir. Məlumatda görə bu ilin yanvar-iyul aylarında Azərbaycana dünyanın 152 ölkəsindən 618.3000 və ya əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 2.9 dəfə az əcnəbi və vətəndaşlığı olmayan şəxs gəlib. 2019-cu İlin yanvar-iyul ayları ilə müqayisədə xarici ölkələrə gedən Azərbaycan Respublikası vətəndaşlarının sayı isə 3.1 dəfə azalaraq 996.5000 nəfər olub. Koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə Azərbaycanla qonşu dövlətlər arasında, dövlət sərhədində məhdudlaşdırıcı rejimin, eləcə də dünyanın əksər ölkələrində vətəndaşların səfərlərinə məhdudiyyətlərin tətbiq olunması cari ilin aprel-iyul aylarında ölkəmizə gələnlərin sayında kəskin azalmaya səbəb olub və baş butan səfərlər əsas etibarı ilə qeyri turizm məqsədləri ilə həyata keçirilib. Bu ilin yanvar-iyul aylarındır ölkəmizə gələnlərin 29.1% Rusiya, 26.1% Gürcüstan, 15.9% Türkiyə, 7.4% İran, 2.1% Ukrayna, 2% Hindistan, 1.9% Səudiyyə Ərəbistanı, 1.3% Birləşmiş Ərəb Əmirlikləri və hər birindən 1.2% olmaqla Pakistan və Qazaxıstan, hər birindən 1.1% olmaqla Kuveyt və Türkmənistan, 0.9% böyük bir və digər vətəndaşlığı olmayan şəxslər olub. Gələnlərin 77,2%-ni kişilər, 22,8%-ni isə qadınlar təşkil edib. Ümumiqit Avropa İttifaqına üzv ölkələrdən gələnlərin sayı 4,8 dəfə azalaraq 17500 nəfər, Körfəz ölkələrindən gələnlərin sayı 3,6 dəfə azalaraq 83300 nəfər, MDB ölkələrindən gələnlərin sayı 3 dəfə azalaraq isə 218000 nəfər olub. Ölkəmizə gələn əcnəbilər və, və vətəndaşlığı olmayan şəxslərin 68.6% dəmir yolu və avtomobil, 29.5% hava, 1.9% isə dəniz nəqliyyatından istifadə edib.